Cədvələ baxaq. Verilən n-lərdən n bərabərdir 1 olduqda fn 12 olur. N bərabərdir 2 olduqda fn 5, n bərabərdir 3 olduqda fn mənfi 2, n bərabərdir 4 olduqda fn mənfi 9-a bərabərdir. Deməli, f funksiyası birinci həddi 12 olan ədədi ardıcıllığı ifadə edir. Ardıcıllığın ikinci həddi 5, üçüncü hədd mənfi 2, dördüncü hədd mənfi 9 və bu beləcə davam edir. Gördüyünüz kimi bu ədədi silsilədi. 12 ilə başlayırıq və növbəti hədd, burada nə edirik? 7 çıxırıq. İkinci həddən üçüncüyə keçdikdə yenə də 7 çıxırıq. Deməli, hər bir hədd özündən əvvəlkindən 7 vahid azdır. Gəlin görək, n-in ümumi hədd düsturunu bu verilənlərdən necə çıxara bilirik? Yəni, fn-in nəyə bərabər olduğunu necə təyin edirik? Başqa sözlə, fn-in nəyə bərabər olduğunu tapaq. Məsələn, bu nə olmalıdır ki, n-ə hər hansı bir qiymət verdikdə bizə uyğun fn-i versin? Gəlin baxaq, birinci həddən başlayaq. Birinci hədd 12-dir. Sonra isə ondan 7 çıxacaq. 7-ni çıxaraq nə edəcəyik? Çıxmağa nə qədər davam edəcəyik? Belə ki, birinci hədd üçün 7-ni 0 dəfə çıxırıq. Bu ilə 12-dir. İkinci hədd üçün 7-ni 1 dəfə çıxırıq. Üçüncü hədd üçün 7-ni 2 dəfə çıxırıq. Dördüncü hədd üçün 7-ni 3 dəfə çıxırıq. Deməli, hansı həddi tapdığımızın fərqi yoxdur. 7-ni n çıxılsın, 1 dəfə çıxacaq. Neçənci həddən asılı olmayaraq 7-ni bu hədd çıxılsın, 1 dəfə çıxacaq. Beləliklə, bu n çıxılsın, 1 olacaq. Gəlin görək, bu həqiqətən də doğrudurmu? Belə ki, f1 bərabər olacaq, 12 çıxılsın, 7 vurulsun, 1 çıxılsın, 1 bərabərdir 0. Deməli, cavab 12 olacaq. f2 bərabər olacaq, 12 çıxılsın, 7 vurulsun, 2 çıxılsın, 1. Bu edəcək, 12 çıxılsın, 7 vurulsun, 1. Burada 7-ni 1 dəfə çıxacaq, çünki bizim nümunəyə uyğundur. 12-də başladıq, 7-ni 1 dəfə çıxdıq. F3-ü yoxlamağa davam edə bilərik. Bu dəfə 7-ni 2 dəfə çıxmalıyıq. 3 çıxılsın 1, bizə 2 verir. Yəni, 7-ni 2 dəfə çıxacaq. Bu doğru görünür. N-in funksiyasını çıxara bildik. Bu silsilə üçün Fn-i tapdıq. Gəlin indi başqa bir nümunəyə baxaq. Bu nümunədə bəzi funksiyalar verilib. Bu cədvəldə isə bir ardıcıllıq verilib. Burada birinci hədd mənfi 100-dür. Növbəti hədd mənfi 50. Sonrakı hədd 0. Bir sonrakı isə 50-dir. Aydındır ki, bu da ədədi silsilədir. Mənfi 100-dən başlayırıq və üzərinə 50 əlavə edirik. Yenə 50 əlavə edirik. Sonra yenə 50 əlavə edirik. Beləliklə, hər hədd özündən əvvəlki həddən 50 vahid çoxdur. İndi isə videonu dayandırıb, bu funksiyalardan hansının doğru olduğunu özünüz tapın. Cavab birdən çoxdur ola bilər. Yaxşı, gəlin birlikdə baxaq. Bu funksiyanı yoxlayaq. Həll yollarından birinə baxaq. Mənfi 100-dən başlayaq. Və n çıxılsın, bir dəfə 50 əlavə edək. Bu variant doğrudurmu? Belə ki, birinci hədd üçün mənfi 100-dən başlasaq, 50-ni əlavə etməsək, daha doğrusu 0 dəfə əlavə etsək, bu doğru olacaq. Çünki 1 çıxılsın 1, 0 verəcək. Deməli, n bərabərdir 1 olduqda cavab doğru alınır. N bərabərdir 2 olduqda mənfi 100-dən başlayırıq və bir dəfə 50 əlavə edirik. Bu, 1-ə bərabər olmalıdır. 2 çıxılsın 1, bərabərdir 1. 50 əlavə edirik. Bu ədədin nə olduğundan asılı olmayaraq, 50-ni hər dəfə n-ci hədd çıxılsın 1 dəfə əlavə edəcəyik. Məsələn, burada 50-ni 2 dəfə əlavə edirik. N bərabərdir 4 olduqda 50-ni 3 dəfə əlavə edəcəyik. Bu da doğrudur. N bərabərdir 4 olduqda 50-ni 4 çıxılsın 1, yəni 3 dəfə əlavə edəcəyik. Mənfi 100 üstə gəl, 50 vurulsun 3. 50-ni 3 dəfə əlavə edirik. 1, 2, 3 dəfə. Bu bizə 50 verəcək. Bu variant doğrudur. İndi də bunu yoxlayaq. Mənfi 150 üstə gəl, 50N. Gəlin baxaq. Bunun üçün bir cədvəl quraq. Cədvəldə N-lər və FN-lər olacaq. Bu FN, buradakı FN-i ifadə edir. Beləliklə, N1 olduqda, bu mənfi 150 üstə gəl 50 olacaq. Bu da edəcəm mənfi 100. Bu doğrudur. N2 olduqda bu mənfi 150 üstə gəl 50 vurulsun 2 olacaq. Bu 100-dür və burada mənfi 150 var. Bu mənfi 50 olacaq.
Bu da doğrudur. N bərabərdir 3 olduqda mənfi 150 alırıq. Üstəgəl 50 vurulsun 3, 0-a bərabərdir. Bu da şərt ödədi. Deməli, bu funksiya da doğrudur. Bu iki funksiya bir-birindən fərqli görünür. Riyazi üsullarla onların bir-birinə bərabər olduğunu tapa bilərsiniz. Məsələn, bu funksiyaya baxaq. Əgər 50-ni mötərizənin içinə vursaq, mənfi 100 üstəgəl 50, n çıxılsın 50 olacaq. Belə ki, mənfi 100 çıxılsın 50, bizə mənfi 150 verəcək. O da üstəgəl 50n. Deməli, hər ikisi funksiyamız üçün riyazi olaraq eyni şeyi ifadə edirlər. Gəlin bunu yoxlayaq. Mənfi 100 üstəgəl 50n bu şərti ödəyirmi? Gəlin baxaq. N bərabərdir 1 olduqda, bu olacaq mənfi 100 üstəgəl 50. Bu, mənfi 50 edəcək. Deməli, bu doğru variant deyil. Bizə cavab olaraq mənfi 100 lazım idi. Ona görə də bu variant doğru deyil.